Bakteriya ilə çirklənmiş suyu içmək böyük xəstəlik epidemiyalarına səbəb ola bilər. Bunun bir nümunəsi Konqo Demokratik Respublikasında yayılan vəba epidemiyasıdır ki, bu epidemiya nəticəsində 2017-ci ilin iyul ayından bəri 1000 nəfər dünyasını dəyişib. Suda bakteriyaların olub-olmadığını yoxlamaq asandır, amma həmin ərazilərdə yaşayan yoxsul insanlar üçün bu əl çatmazdır. İngiltərənin cənub-qərbində Bath Universitetinin tədqiqatçıları adi insanlara su yoxlamağa yardım edəcək sadə və ucuz cihazı sınaqdan keçirir. Bu cihaz yerində istifadə oluna bilər və sürətli şəkildə, yəni saniyələr içində nəticələri verir. Kağız üzərində çap olunan, bioloji baxımdan həll oluna bilən karbon əsaslı elektrodların üzəri biofilm adlı maye ilə örtülür. Bu sadə cihaz elektrik yük yaradır və bu yük cərəyanı ölçən alət vasitəsilə qeydə alınır. All that we need to do is then recording the background current signal. Biz bu cihazla arxa cərəyan siqnalını ölçüb, onu su nümunəsinə salıb, siqnalın düşüb və ya eyni qalacağını yoxlamalıyıq. Əgər düşsə, bu suyun çirkli olduğunun göstəricisidir. Cərəyan ölçən alət əvəzinə kağız sensor mobil telefona da bağlana bilər. It's like a warning. Bu xəbərdarlıq aləti kimidir və bizə suyun təhlükəsiz olub-olmadığını deyir. Tədqiqatçılar deyir ki, kütləvi şəkildə istehsal olunsa, biofilm cihazının biri 1 dollara başa gələcək.